Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Binəqədidə Sentraliyə yaxın Mədəniyyət evinin yaxınlığında ümumi 1,8 sot torpağın içində yerləşən yaşayışlı özünə tikilmiş 3 otaqlı mənzili sizə təqdim edirəm. Əzizlərim, bax bu evin qabağı belə gördüyünüz kimi belə eyvandır. Kim istəsə bura plastik qapı qoydurub, yəni buranı bağlaya da bilər. Bura sanuzel. Bura ədəb yolu, sanuzol ədəb yolu ayrı-ayrılıqdadır. Burada bankabalon yığmaq üçün qladovka. Əzizlərim, buyurun, siz evimizlə tanış edeyim. Bura evimizin giriş hissəsidir. Bura qonaq otağı. Görürsünüz, maşallah, qonaq otağımızda qəşəng çox böyükdür. Bura ailə yataq otağı. Burada yenə bir otağımız da var. Uşaq otağı. Burada bizim mətbəximiz. Əzizləyicilərim, evimizin qiyməti 58.500 manatdır. Sənəti bələdiyyə. Hər kim alsa Allah xeyrini versin.